Salam izləyicilər. Bu videoda Fizikadan yeni test toplusu, yəni 2023 test toplusuna aid olan, ətraflı yazı tələb olunan, cavabı tələb olunan tapşırıqların izahını verəcəm. Bu düzxətlilik və bərabər sürətlə və bərabər təcilə hərəkətə aiddir. Ümumiyyətlə bu yeni test toplusunun tərkibi demək olar ki, köhnə test toplusu ilə eynidir. Sadəcə birinci qruplara əlavə olunan ətraflı yazı tələb olunan tapşırıq tipli suallar var sonda. Yəni hər bölmənin sonunda məsələn bu bölmənin sonunda 20 neçə dənə tam olaraq deməli 28 dənə yazı tipli tapşırıq var. Digər bölmələrdə ola bilər ki, sayı dəyişsin, ya 28-dən çox ola bilər, ya az ola bilər. Əsas məsələ nədir? Bunlar açıq sual deyil. Çünki açıq suallar elə idi ki, açıq suallarda siz yalnız cavabı qotaşdırırsınız. Bunlarsa yazı tipli tapşırıqlardı. Mənası nədir? Burda həll ilə, yəni həllin də izah izahlı şəkildə ora yazmalısınız. Keçək izaha, xatırladıram ki, mən köynə topların 2019-san 1-ci həm 2-ci hissən tamam ilə izah etmişəm. Ona görə qapalı sualları izah etməyəcəm. Axtardığınız suallar həmin videolarda var. Burda sadəcə yenili əlavə zəidəcəm. İlk sualla başlayıram. Günət vəziyyətindən 4 sm/s² tənzillə hər kitə başlayaq. Avtomobilin 5-ci dəqiqənin sonunda sürətini hesablayın. Öncə burada verilənləri yazaq. Deməli, təcil A = 4 sm/s2. Santimetr Santimetri metrə çevirəndə 0.4 m/s2. Zaman t = 5 dəqiqə v bunu da saniyə çevirəndə 300 saniyə. Bizdən sürətidir hesablayın dediyinə görə normalda v-nin düsturunu bilirsiniz ki, v = v0 + at edib bərabər təcili hərəkətdə. Burda v0 olmadığına görə hardan bilirik? Çünki dəirsü könətdən başlayır. Lap burada qeyd edirik v0 = 0-a. v = suala. Burdan v = at. Çəmətləri yerinə qoyuruq a onun yerinə 0.4 metr bölünsün saniyə kvadratı vurulsun 300 saniyə saniyələrdən biri ixtisar gedir 0.4-ü də 300-ə vuranda cavab olur 12 metr bölünsün saniyə. Həm həll bu şəkildədir. İkinci suala baxırıq. Sürəti 2t+3 tənliyi ilə verilmiş cismin təcilinin zamana xaslıq qrafikini çəkin. Bu tip sualları 2 sül ilə həll etmək olar. Mən 2 süldə sizin üçün yazacağam. 1-ci süldə biz V-nin tənliyini yazmalıyıq. V = V0 + at və bizə verilənə baxırıq. V = 2t+3. Diqqət edirsinizsə, V0-ın yerində 3 durub, a-nın yerində 2. Bax, bunları tam alt alta yazımcı tam görünsün. Yəni mən toplananların yerini dəyişəcəm. Burdakı tənliyi bu şəkildə yazıram. 3 üstəgəl 2t. Diqqət edirsinizsə V0 3'dür, a 2-dir. Digər üsulsa a = v işdir. Yəni törəmə bilənlər sürətin törəməsini alaraq təcil tapa bilərlər. Burdan yazırıq 2t üstəgəl 3 törəməsini alanda 2t-nin törəməsi 2 verir üçün tərəməsi 0. Və qrafik çəksək a-nı 2 tapdığımıza görə a-nın t-dən asılığı 2-dən keçən düz xəttdir. Sabitdir, yəni. Bizdən istədiyi bu qrafikdir, amma izahı ilə necə alındığını da yazmışam. 3-cü sual. Yerləşməsi 2t^2 tənliyi ilə ifadə olunan cismin sürətinin zamana xaslıq qrafikini çəkin. Bu sualda diqqət edirsinizsə, s-in tənliyi bu şəkildədir: s = 2t^2. Yenə bunu da 2t ilə yaza bilərik və ya s-in düsturunu yazarıq: s = v0t + at^2/2. Diqqət edirsinizsə, v0-in yerində 2dir. A bölünsün 2'nin yerinde 1'di. A bölünsün 2 beraberdi 1. Buradan da A beraberdi 2. Ve V'nin tənliyini bilirik. V beraberdi V0 üstte gelatı. Kemetleri yerine koysaq. 2 üstte gel 2 de. Ya bu şekilde gelirik. Diğer taraftan ise bilirik ki S'in törmesini alanda V'ni verir. Yani V beraberdi S iştirikdir. 2 T üstte gel T kvadratının törmesini alsaq. 2t-nin törəməsi 2 verir, t kvadratının törəməsi isə 2t. Və v-nin t-dən asılılığını çəkəndə başlanğıc sürət 2 olduğuna görə qrafik 2-dən başlayır, xətti qanunlu artır. Burda zamanın yerinə 1 qoysaq gətirib yerinə qoyanda 2-ni 1-ə vuran da 2 üstə 2 qədər 4. Zamanın yerinə 2 qoysaz 6, 3 qoysaz 8 və s. olacaq. Grafik bu şekildedir. İki tane alınma üsulu var. İkisini de buna yazmışım. Ya normal düstura göre gelirsiniz. Ve screen yerine 2 durur. A bölü 2'nin yerine burada B kvadratıdır. A bölü 2'nin yerine 1'dir. Ona göre A da 2'dir. Sonra V0 üstü gelatı ile tapırsınız. Ya da ki törümesini alırsınız. Dördüncü sual. v0 = 4 m/s2 baş saniyə başlanğıc sürətlə düsqətli bərabər təcilə hərəkət edən cismin koordinatın zamana xaslıq qrafiki verilmişdir. Koordinatın ən böyük qiymətini hesablayın. Burada ən təpə nöqtəsi, yəni 3-cü saniyədə v = 0d, 3-cü istiqamət dəyişmə nöqtəsidir. Biz burada yazacağın x max = çünki koordinat başlanğıcından başladığına görə s = x max-a Yəni, h maksimum fırlayışa s o da bərabərdir v0 t bölünsün içə normalda s-in düsturu bu şəkildədir v + v0 / 2 vurulsun t sadəcə v0 olduğuna görə nəzərə alınmır. Yəni təpə nöqtəsində sürət sıfırdır. dayandığı nöqtədir. Çəkmətləri yerinə qoysaq 4 vurulsun t-nin yerinə 3 qoyuruq bölünsün 2 13-ü 6-ya bölsək 6 metr. Bu 4-cü sual. 5-ci sualda eyni sualdır amma fərqli sualın həll olunacaq. 5-ci sualda <coughs> mən həlləri boşfay yerdə olacaq yəziram ki, digər suallara yer qalsın. 6 m/s² təcilə düz xətlər üzrə giden cismin koordinat zaman əsasında qrafiki verilmişdir. Koordinatın ən böyük qiymətini hesablayın. Burada artıq a və t olduğuna görə yenə bu nöqtədə v = 0 yazırıq. a və t bizdə olduğuna görə yazırıq x max = s bu da bərabərdir at kvadratı bölünsün 2. Kəmyətləri yerinə qoysaq a-nın yerinə 6, t 2-dir. kvadratı 4 bölünsün 2. 24-ü 2-yə bölürük. 12 metrdir. Altan sual 5-in həlli bu şəkildədir. Hərəkəti 5^3-d, üstəgəl 2t kvadrat tənliyi ilə ifadə olunan cismin təcilinin zamanla sıx qrafikini çəkin. Yenə bu sualı 2 üsulla həll edə bilərik. 1-ci sualda x olduğu kimi yazıram. x = 5^3-d, 3^ x te kvadratı və x-in tənliyi x = x0 + v0t + a te kvadratı / 2-dir. Burdan tənliyi aydınlaşdırsaq, görünür ki, x0-in yerində 5 durur. v0-ın yerində 3 dayanır. Burdan görünür v0 3d a bölünsün 2 isə 2-yə bərabərdir. Yəni a = 4. Bir üsulu budur. 2-ci sualda isə törəmə ilə yazarıq. Çünki bilirik ki a = x2-dir. 2 dəfə törəmə alanda təcil verir. Bir dəfə törəmə alsaq 5 üstə 3t üstə de 2t kvadrati törəməsinə olanda 5-in törəməsi getdi 0-a. 3t-nin törəməsi 3 üstə 4dir. C2 kvadratın törəməsi 4-də. P dəfədə törəmə alanda bu da verir 4. O zaman təcilin a-nın zamandan aslığı 4-dən keçən düz xətt olacaq. 2-ci sətirdə yaza bilərsiniz. Törəmə bilirsizsə törəmə ilə bu 2-ci sətirə, yox əgər törəmə bilmirsinizsə 1-ci sətirə elə düsturla əlaqələndirmə ilə yazmaq olar. 7-ci sual. İdmançı 4 saniyə ərzində 10 metr/sürətlə, sonraçı 6 saniyə ərzində 13 metr/sürətlə hərəkət etmişdir. İdmançının orta sürətini hesablayın. Ümumi orta sürəti tapmaq üçün ümumi yolu ümumi zamana bölmək lazımdır. Ona görə də yazırıq V orta bərabərdir S1 + S2 / T1 + T2. S1-in yerinə V1 T1, S2-nin yerinə V2 T2 yazacağıq v1^t2 də yerində. Kəmiyyətləri yerinə qoysaq, v1 t1, yəni 4 * 10 ^ 6 * 13 bölünsün 4 ^ 6. 4 * 10 vurduqda 40, 3 ^ 6 * 10 * 13 vurduqda 78 bölünsün 10. 118-i 10-a böləndə 11.8. Yine geliyorum. Orta sürat tapmak için bir neçen khususü düsturlar var. Ama ümumi halda orta sürat tapmak için ümumi yolu tapıp ümumi zamana bölürsünüz. 8. soru. Avtomobil yolun birinci yarısını 10, ikinci yarısını 15 metre bölü saniye süratle Avtomobilin bütün yolda orta ne saptayın. Burada hazır düstur var. Sonda düsturu kaydedileceğim ama 1-ci qayda ilə getməyə çalışacağam. Yəni bu düsturun V orta düsturuna. O zaman V orta bərabərdir. 1-ci yarısı dediyinə görə S1-in yerinə 2, üstə S/2, üstədir. S2-nin yerinə S/2 T1-in yerinə S/2 bölü bölünsün V1, yəni 10, üstədir. T2-nin yerinə S/2 bölü bölünsün 15. Sadələşdirəndə S/2 ilə S/2-ni topluyuruq. S verir. Məxrəc isə s/20 + s/30 20 ilə 30. 30-a ortaq məxrəc 60-dır. 60-da 3, bu da 2, 5-is burada da s-dir. Böləndə tərsinə dönür. 60-ı 5-ə bölürük. Cavab olur 12. Əslində 8-in bəqledəsiz hazır düsturum bilirsiz. Bu tiplər. Yəni yolun birinci və ikinci yarısı istəyəndə bərabər hissələr deyəndə orta sürətin düsturu belədir 8 üçün. 2v1v2 bölünsün b1^v2. Yəni 2 vurulsun 10 vurulsun 15 bölünsün 10^15. Burdan da 20 * 15 bölünsün 25-dir. İxtisar aparsaq 5-ə, e, burada 3 qalır, burada 5 qalır. 20-ni 5-ə e böləndə 4, 4 də bölünsün 12. Ya 2-ci sualla yazırsınız ya da ümumi halda 1-ci sualla da yaza bilərsiz. 9-cu sual. Xatırlatmayım ki, bu suallar çöünə topluda, yəni 2019 toplusunda qapalı sual kimi iştirak edir. Burada isə yazı tipli sual verib, yəni həlli ilə yazmalısınız. 9-cu sualda artıq 3 bərabər hissə var. 1/3, 1/3, 1/3-dür. Sadəcə sürətləri fərqlidir. O 9-u burada geniş şəkildə yazsaq, burdan yazıram V orta bərabərdir. S1 üstece S2 üstece S3 bölünsün T1 üstece T2 üstece T3. S1'in yerine S bölünsün 3. S2'nin yerine S bölü 3. S3'ün yerine S bölü 3 yazdık. T'lere ise T beraber de S bölü V olduğuna göre T1'in yerine S bölünsün 3 vurak 10 yani S bölü 30 üstte gel. S bölünsün 3 vuraq 60, S bölə 180 üstədil S bölünsün 3 vuraq 30 90. Bərabərləşdirək. Kəsrin sürətində 3 üç dənə 1/3-ü toplayanda S S verdim, məxrəcində isə 180 ortaq məxrəc götürəndə 30-a böləndə 6S 180-ə böləndə S 90-a böləndə 2S toplayanda 180 s qalxır yuxarı. Məxrəcdə isə 6 ilə 2 8 + 1 gəlirik 9 s. s tərə aparsaq cavab qalır 20 m/s. Yenə də orta sürəti tapmaq üçün sadəcə ümumi yolu ümumi zamana bölürük. Və ümumi yol 3 hissədən ibarət olduğuna görə s1 + s2 + s3 / t1 + t2 + t3-nə hesablayırıq. Bu 9-cu sualda cavab 20 km/saatdır. Mən burada vahidə diqqət eləməmişəm. Biraz səhətimdə problem olduğuna görə səsim də fərqlidir. Ona görə sizdən üzr istəyin. Sonra 10-cu suala baxırıq. 10-cu sualda isə 2 məddə nöqtənin hərəkət tənlikləri verilib. biri 2t, digəri 4t kvadrat şəklindədir. müşahidə başladığıdan 2 saniyə sonra ikinci nöqtənin birinciyə nəzərən birinci sürətinin modulunu tapın. Burda sualı həll etmək üçün öncə hərəkət tənliyinə görə sürətlərin təyin edilməliik. Yəni əgər x1 = 2t-dirsə, burdan x = vt-yə görə, yəni vt + x0 var. x0 nəzərə alınmadığına görə görürük ki v1 = 2 idi. 2 m/s. x2 = 4 t kvadratıdır. T kvadratı varsa bu o deməkdir ki x2 = at kvadratı / 2 idi. x0 və v0 nəzərə almadıqda x-in tənliyi bu şəkildə olur. Burdan da görürük ki a / 2 = 4, yəni a = 8. Bu a idi. v2-ni tapsaq v2 = at 8 vurulsun 2 bərabərdir 16. Deməli 2-ci saniyədə 1-incinin sürəti sabit olduğuna görə 2 olaraq qalır, 2-incinin sürəti isə 16-dır. 2-incinin 1-ciyə nəzərən sürəti dəyişdiyinə görə V21 bərabərdir V2 - V1 eyni istiqamətdədir çıxılır. 16 - 2 cavab olur 14 metr bölünsün saniyə x-in tənliyinə görə sürətlərini tapdıq, sonra eyni istiqamətdə olduğuna görə nisbi sürəti tapanda içinin birinə nəzərən deyir, v2-dən v1-i çıxırıq. 11-ci sual. Ox oxu üzrə hərəkət edən cismin sürətinin proyeksiyasının zamana xaslıq qrafiki verilmişdir. 6 saniyə müddətində cismin orta sürətini hesablayın. Ümumiyyətlə bilirsiniz ki, yuxarıdakı sualda da gördük ki, orta sürəti tapmaq üçün v orta bərabərdir S ümumi bölünsün T ümumi. Yani 6 saniyede yürüc ettiği yolu 6 saniyeye böləcəyik. Və qaydadan da bilirsiniz ki, V-nin T-dən asılıq qrafikində bu fiqurun sahəsi, yəni qrafiklə zaman oxu arasında fiqurun sahəsi sizə yer dəyişməni verir. Ona görə yazırıq S fiqur bərabərdir S yer dəyişmə. Bu da bərabərdir. Trapeziyadır. Trapeziyanın oturacaqlarından biri 6 üstə gəl kiçik oturacaq. Burdan görürsüz 3 tamdır, 3 və ya xot 5-dən ikisini çıxanda da tapa bilərsiniz. Bölük 2 vurulsun hündürlük 20. 9-u 2-yə bölürük. 4.5 20-yə vuranda 90 metr. Gətirib burada düsturda yerinə qoysaq 90 bölünsün 6 cavab olur 15 metr bölünsün saniyə. 11-ci sualda orta sürət 15 metr/saniyə bərabərdir. 13-cü sual. Burada rəngi dəyişmə səbəbi məzuların bir-birinə qarışmamasıdır. Yəni daha yaxşı anlayasınız deyə. Yəni, cismin hərəkət tənliyi t tə kvadrat - 6d + 12 şəklindədir. -ci cismin dayandığı andakı koordinatı hesablayın. Bu çox önəmli sualdır. Dayandığı an nədir? Yəni dayananda nə sıfır olur? Sürəti. Ona görə bu tip suallarda birinci işiniz dayanma zamanını tapmaqdır. Bilirik ki v = verdi x 4 idi. Türəmə alanda bu t kvadratı üstəcə çıxılsın daha doğrusu 6t üstəcə 12-nin törəməsini alsaq, bu bizə verir 2t - 6. Burda 12-nin törəməsi 0-a gedir, qalır 2t - 6. İstəsəz əyr törəmə bilmirsinizsə düstura görə gedə bilərsiniz. Düsturdan görünür ki, a = 2-dir. v0 = -6-dır. v0 üstel atdən burdan da yazırıqcı -6 üstel 2 deyib. Və dayanma dediyinə görə bunu bərabərləririk 0-a. Yəni törəmə alıb 0-a bərabərləririk. Alırıq 2t = 6-ya t = 3. 3 saniyə sonra dayanacaq. Amma bizdən dayandığı andakı koordinatın istədiyinə görə burada deyir. Ona görə x-də gətirib 3-ü yerinə qoyuram. Yəni 3-ün kvadratı burada d kvadratıdır. Çıxılsın 6 vurulsun 3 üstə 12. 3-ün kvadratı 9 üstə üzr istirab burdan çıxmadı. çıxılsın 18 üstə 12. Burdan 9-dan 18 çıxanda mənfi -9, -9-la da 12-ni topluyuruq, cavab olur müsbət 3. Dayandığanda koordinatı olacaq müsbət 3. Ümətsə dayanma məsafələrində dayandığı anda sürət sıfıra bərabər olduğuna görə birinci işiniz sürəti sıfıra bərabərləşdirməkdir. Biz də burada sürəti necə sıfıra bərabərləşdirdik? Türəmə alıb sıfıra bərabər elədik. Bundan sonra artıq dayandığı zamanı tapdıq ki, 3-cü saniyədə dayanıb, dayandığı an da koordinatı tapanda isə gətirib həmin tənlikdə tapdığımız zamanı yerinə qoyuq. 13 cismin hərəkət tənliyi verilmişdir. Dayandığı andakı koordinatnı hesablayın. Eyni sualdır, təkrar sualdır. Yəni yenə birinci işimiz burada V-ni tapırıq. V bərabərdir x ştriklənin törəməsinə alında -10-un törəməsi 0'dır. 8x-in törəməsi 8 - t kvadratı, yəni 2t. Bərabərlik 0-a. Burdan 2t = 8, t = 4. 4-cü saniyədə dayanacaq. Tənlikdə gətirib 4-ü yerinə qoysaq, x = -10 + 8 * 4 - 4-ün kvadratı. Burdan e, deməli 4-ün kvadratı 16-dır. 16 ilə -10-u topluyuram, -16 ilə -10-u bu verir 26. 32-dən də 26-sını çıxanda qalır 6 metr. Dayandığı anda koordinatı 6-dır. Nə qədər yer dəyişmələdi deyərsə, bunu da ya v0t - a^2/2 ilə ya da ki s = x - x0 tənliyi ilə də tapa bilərsiz. <coughs> 14-cu sual. Cismin sürətinin proyeksiyasının zamana xaslıq qrafiki verilmişdir. Bu cismin yer dəyişməsinin zamana xaslıq qrafikini çəkin. Ən tez cismin necə hərəkətinə baxırıq. X oxununun əksinə cisim O x oxununun əksinə yəyinləşən hərəkətdir. Yəni qrafik zaman oxundan aşağıda olacaq. Ona görə də əgər S(t)-dən asılılığını istəyirsə, S(t)-dən asılılığını çəkirik. O x oxununun əksinə olduğuna görə zaman oxundan aşağıdadır v y neşərl olduğuna görə də normal paraboladdır. Qrafik bu şəkildədir. 15-ci sual. Üsqatlar çilənin koordinatın zamanlaq qrafiki verilmişdir. 4-cü saniyənin sonunda cismin sürətini hesablayın. Burada öncə təcili tapmalıyıq ki, sonra sürəti tapa bilək. Diqqət edirsinizsə Məsələn, bu 4-ə görə də gedə bilərik və yaxud durağa görə də təcili tapmaq olar çünki bərabər təcizlə hərəkət edir. V0 0-dırsa, burdan və başlanğıc koordinatda 0 olduğuna görə S bərabərdir x-ə. Bu da bərabərdir AT kvadratı bölü 2. Hər hansı birindən a-nı tapsaq a bərabərdir 2S bölünsün T kvadratına. Bu da bərabərdir 2 vurulsun S-in yerinə 16 götürək. 16-ya uyğun t də 2 olduğuna görə 2-nin kvadratı 4. Burdan təcili tapırıq ki 32-ni 4-ə böləndə 8. Bizdən isə sürəti istəyir. V = V0 + at tənliyi bilirsiz. V0 0 olduğuna görə bunu buradan aparırıq. V = at. Yəni 8 vurulsun 4 cavab olur 32 m/s. 1-ci qrafik əsasən tapdıq ki, təcil nə qədərdir, sonra isə düsturda yerinə qoyub sürət hesabladıq. 16-cı sual. Ünət vəziyyətindən buna xüsusi diqqət edək, başlanğıc sürət 0-dır. Hərçənd başlanğıc cismin koordinatın zamanlaça qrafi verilmişdir, təcilin proyeksiyasını hesablayın. Burada öncə biz Sinc düsturunu yazırıq. S = x - x0. Məsələn, sıfır bu 10 saniyə üçün götürsək, bu şəkildə getməliyik. x - x0-a görə son koordinatdan başlanğıc koordinata çıxırıq. Yəni 15 - 5 = 10. S 10-dur. T də bərabərdir 10-dur və v0 0 olduğuuna görə S beraberdi. A t kvadratı bölü 2. Bu düsturdan A'nı tapsam A beraberdi. 2 S bölü t kvadratı. 2 vurulsun 10 on, bölünsün 10'un kvadratı 100. 20'nin de 100'e bölende bu verir. 0.2 metr bölü saniye kvadratı. İstəsəz 5 saniyə götürüb 7.5-dən 5-i çıxıb 2.5-də yaza bilərdiniz. Mən tam ədəd olsun deyə, yəni kəsr ədəd olmasın deyə bu şəkildə götürdüm. Fərqi yoxdur. Əsas məsələ S-in x-minus x0 düsturundan istifadə etmək. Yuxarıdan niyə bunu götürmədik? Çünki qrafikdən görük ki, başlanğıc koordinat 0-dır. Yəni x0 0-dır. Ona görə S bərabər x. 17 Sükunat vəziyyətinin hərəkətə başlayan cismin koordinatını zamanlaşsa qraf vermişdir. Hərəkət təzilini hesablayın. Yenə eyni sualdır. Bu sadəcə rəqəmlər değişikti. 17-ci sualda da yenə S bərabərdir. X minus X0. Məsələn, 10-cu saniyə götürürük X0 5-dir. Ona görə 25 çıxılsın 5 bərabərdir 20. Və T bərabərdir 10. V0 0-dır. Bunu özümle yazmıyorum. Burada verip 3'ün etfaziyetinden başlıyor. Ve S'i tapanda S beraberdi. A T kvadratı bölü 2. Biz bu düsturdan A'nı tapsak A beraberdi. Çi S bölünsün T kvadratı. Yani 2 vurulsun 20 bölünsün T'nin kvadratı 100. 40'ı da 100'e bölende cevap olur 0.4 metr bölünsün saniyə kvadratı. metr bölünsün saniyə kvadratıdır. tərcil. Sonra 18-ci suala baxsaq, bu sualda isə bir cə saniyə Avtomobil yolun 3'de 1 hissesini 4 metr bölü saniye süratle, kalan hissesini ise 6 metr bölü saniye süratle erişe etmiştir. Bütün yolda orta süratin tapın. Yine de orta süratin tənliğini yazan da V orta beraberdi. S1 üstüne gel S2 bölünsün T1 üstüne gel T2. Yolun 3'de 1 hissesi dediğine göre S1'in yerine yazırıq. Daha doğrusu 3 2 3 2 S. S2'nin yerine yazırıq. 3'de 1 S. Çünkü 3 2si gelipsa 3'de 1'i kalır. T birin yerinə S1 bölək V1. Yəni 3/2 S bölünsün 4 + T2-nin yerinə 1/3 S, yəni S2 bölək V2 bölünsün 6. Kəsrin sürətinə baxsaq 1/3 ilə 3/2-ni toplayanda bu verir S. Məxrəcdə isə 3-ləri məxrəcə salsam 2S bölünsün 12 + S bölünsün 18dir. 10-cu nəsəcizə ortaq məxrəc 36-dır. S yerində 36 burda. 36-nı 12-yə böləndə 3, 3-ü 2-yə vururuq, bu verir 6S üstəgəl 2S də burda. Və yuxarı qaldıranda burdan 36S bölünsün 8S ixtisar aparırıq bu ikisinin. 36-nı 8-ə böləndə dördə ixtisar aparırıq. Yuxarıda 9, aşağıda 2 cavab olur 4.5. Orta sürət 4.5 metr bölək saniyədir. Burdasas məsələ odur ki, yenə ümumi yolu ümumi zamana böldük, sadəcə S1-in yerinə götürdük 3/2S veri bözü, S2-nin yerinə 1/3S. T-nin yerinə S1 bölək V1, T2-nin yerinə S2 bölək V2 yazdık. Ona göre S1 burada da 3 2S, V1 4 olduğuna göre bölünsün 4. Bunu hardan bilirik. Çünkü T beraberdi. S bölünsün V'di. 19. İki üzgücü eni iyi 70 metre olan sahin bir sahilinden o, o noktasından diğer sahile üzülür. Saığın sürəti və üzgüçülərin suya nəzərən sürətləri vektorlar, sürət vektorları şəklində göstərilmişdir. Üzgüçülərin sahilə çatdıqları nöqtələr arasında məsafə neçə metr olar? Bölcülər arası məsafə bərabərdir və hər bölcü 1-dir. Öncə Vçayə baxırıq. Vçay 2 damadı. Ona görə kənardan yazıram. Vçay bərabərdir 2 metr bölək saniyə. Və üzgüçülərin sürətləri isə çayın eni 70 metrdir. Üzgüçülərin y oxunun üzünə Y oku üzere sürat toplananı V1Y beraberdi 2'di. V2Y beraberdi 2'di. Yani ikisinin de Y toplananı 2'de var. Çayı çetme müddetini tapanda T beraberdi. S bölünsün. S dediğimiz çayın burada çedi, S bölünsün V2'di. V2'ler aynı olduğuna göre T1 beraberdi T2'ye. Bu da beraberdi. S bölünsün, yəni 70 bölünsün 2 cavab olur 35. Çay keçmə müddəti 35 saniyədir. 1-in x oxu üzrə sürəti olmadığına görə 1-i irəli istiqamətdə aparan yalnız çayın özüdür. Ona görə də burdan yazıram S1x = Vçay vurulsun t, çayın sürəti 2-dir. 2 vurulsun 35 = 70 metr. Birincinin çay üzere 70, yer değişmesi 70 metredir. Yani buradan 70 metr real gidecek. Ama ikincinin V2X beraberdi 1 olduğu için S2X beraberdi T vurulsun V2X üstte gel V çay. Çünkü çay istiqamətindedir. Çayın sürəti 2'de 2 üstte 1 gəlilik 3. 3 vurulsun 35. Bu da verir 105 metre. və ikisi arasında məsafənin neçə metr olduğunu istədiyinə görə burdan yazırıq S2x çıxılsın S1x bərabərdir 105-dən 70-in çıxsaq cavab olur 35 metr. Soyu ilə çıxan üzgüçülər arasdakı məsafə 75 metrdir. Sualın həllini arıcılıqla getsək, öncə çayı keçmə müddətini tapmalıyıq. Çayı keçmə müddətinin Vy-yə görə həll olunur. Ona görə birinci Vy-ləri qeyd elədim. İkisinin də y toplananda 2 damla da, damad. Və hər dama 1 olduğuna görə ikisinin də Vy-i 2-dir. Keçmə müddətini tapanda çayın enini Vy-ə bölürəm. 70-i 32-yə böldüm. 35. Birincinin x toplanan olmadığına görə elə çayın sürətincətdirdim. Çayın sürəti 2 idi. 2.35-ə vurdum. Birinci 70 metr irəli gedib, yəni çay istiqamətində, ikinci isə öz sürəti də olduğuna görə 3 * 35-dir. Yəni 105 metr gedib. 105-dən də 70-i çıxırıq, 35 metr məsafə alınır. Bu qəbul sualıdır. Toplumun özündə yoxdur, amma köhnə illərin qəbulunda var. 20-ci sual. Düz xətt boyunca bərabər təcilə hərəkət edən cismin yer dəyişməsinə zam zamanalaslıq verilmişdir. Cismin başlanğıc sürətini hesablayın. Burada yer dəyişməyə baxsaq, məsələn, 2 saniyə 6 metr gedib, 1 saniyə isə 1 metr gedib, yəni 2 dənə tənlik yazacaqın. Bu tənliklərdən özür istedim. S beraberdim. V0 t. İstediyel a t kvadrat bölüçünü 2 dana yazacağım. Bir dəfə t'nin yerine 1, bir, bir dəfə de də t'nin yerine 2 ye koyacağım. Bir koyanda, yəni V0 vurulsun 1, üstəcəl A bölünsün 2, bərabərdir 1'e. Bir, bir dəfə isə 2 koysaq, V0 vurulsun 2, üstəcəl A t kvadratı bölü 2 olduğuna görə a vurulsun 4/2, yəni 2a = 6-ya. 2a-nı belə aldım, t-nin yerinə 2 qoydum. 4 4-ü a-ya vurdum. 4-ə bölü 2a verdim. Belə bir sistem aldım. Burada sadələşdirmə aparmaq üçün yuxarını vururam -4-ə. a-nı aparmaq üçün. Yuxarı -4-ə vuranda sistem bu şəkildə olacaq. Burdan sistemin Menfit 4 V0 Çıkılsın. 2A Beraberdi menfit 4. Aşağıda ise 2V0 Üstelik 2A Bərabərdir, 6 6'ya. Ve sistemi alta toplasak Buradan bu ikisi cdir. -2 v0 = 2-yə v0 = -1 m/s. Ama bizdən sürətin modulunu istədiyinə görə bir saniyə modulunu deyirmi? Xeyr, başlanğıc sürət deyir, modulda istəmir, elə cavab olacaq Mənfi -1 m/s. İkincilə də ləssə bu da topluda olmayan sual tipidir. Modellərdə var idi. Səf eləmirəmsə sualı həll etmək üçün bu 20-ci sualda birinci işimiz nə oldu? 2 dənə sistem qurduq. S-in tənliyində V0 + t^2 / 3-də bir dəfə t-nin yerinə 1 qoyduq, bir dəfə t-nin yerinə t. Sonra sistemi həll edərək riyazi üsullarla tapdıq ki, V0 nə qədərdir. Yəni a-nı kənarlaşdırdıqca V0-ı tapa bilərik. 21 Sükunət vəziyyətindən hərəkətə başlayan cismin təcilinin zamanla sı grafiki verilmişdir. Bu cismin sürətinin proyeksiyasını zamanla qrafikini çəkin və bu bu qrafikdən istifadə edərək 4 saniyə müddətində yer dəyişməsini hesablayın. V0=0 olduğuna görə, yəni sükunətdən başladığına görə, ilk 2 saniyədə bu, ilk 4 saniyədə yeyinəşir. Çünki V=AT ilə tapacağın. Buna görə V-nin T-dən asılılığını çəksək 0-dan başlayır. 4 saniyədə və bərabərdir AT ilə bu 21-ci sualdır. V bərabərdir AT ilə 24-ə vurluq 8-ə çatır. Sonrası artıq təcil mənfi olduğuna görə yavaşlayacaq. Növbəti 4 saniyədə yavaşlayaraq sürəti 0-a düşür. 8-dir. Və əgər bizdən sualın ardında yer dəyişmə istəyirsə, yer dəyişməni tapanda burdakı fiqurun sahəsini tapmalıyıq. Yəni S bərabərdir S fiqur üçbucaq olduğuna görə 8 vurulsun 8 bölü 64 2 64-ü 2-yə bölürük. Bu da verir 32 metr. Çünki birinci sürəti 0-dan 4-ə çatdırdım, 8-ə çatdırdı. 2 dəfə 4-ü 8. Sonra isə 8-dən 0-a qədər düşürdü və deməli 4 üzr istirirəm istifadə edir qraf çəkmək istifadə etmir 4 saniyə müddətində. Burda ikinci hissədə mən 8 saniyə götürdüm. 8 saniyə demir. 4 saniyə müddətində yer dəyişməsin deyir. 4 saniyə müddətində yer dəyişməsin. Bu fiqurun sahəsi ilə hesablaya bilərik. İkinci fiqur və buradan da 8 * 4 / 2 32-ni 3-ə bölürük. 16 metr. Sürətin qrafikində çəkəndə öncə v0=0 olduğuna görə yeyinləşdi və bərabərdir at ilə çatdı 8-ə. Sonra isə təcil mənfi olduğuna görə artıq yavaşıdır. Yəni əksinə olduğuna görə 4 saniyədə 8-ə çatdırıbsa növbəti 4 saniyədə 0-a qədər azalır. 23-cü sual. Cisim 0 t1 müddətində ox ox istiqamətində düz xəttli bərabər sürətlidir. Təcili təciz müddətində ox ox istiqamətində yavaşlayan, t2 t3 müddətində isə ox oxun əksində eyni təcilə yeyinəşən hərəkət edir. Cismin sürətinin zaman aslıqrafikini seçin, izahını yazmaqla seçin. Deməli, burada v-nin t-dən aslıqını çəkməliyik. Öncə 0 t1 intervalında x oxu istiqamətində düz xəttli bərabərsütətlər əyidir. Bu müddətdə sürət sabit qalır. Bunu sözlə deyirəm çünki burada yazmaq yer yoxdur amma siz onu yazmalısınız. Sürət sabit qalır olduğuna görə 0-dan t1-ə qrafik bu şəkildədir. O x oxu istiqamətindədir, ona görə də zaman oxundan yuxarıdadır. Növbəti də, yəni t1-dən t2 müddətində o y oxu istiqamətində bərabər yavaşlayan Burda T1-T2 hissəsində oyuq oxu istiqamətidir. Yəni zaman oxundan yuxarıdadır. Yavaşıyırsa sürət azalır. Yəni sürət azalarak zaman oxuna yaxınlaşır. Sonra 3-cü hissədə eyni təcillə bərabər yeyinləşən olduğuna görə bu qrafik eyni qrafikin davamı olacaq. T2-T3-də isə oyuq oxun əks istiqamətində bərabər yeyinləşəndi. Burda da oyuq oxun əksin olduğuna görə zaman oxundan aşağıdadır sadəcə sürəti artmalıdır. Yəni 0-dan müəyyən bir qiymətə qədər artacaq. Müəyyən başlanğıc sürətdən başladı, öncə bir V0-la başladı, bərabər sürətlə getlədi, 0 t1-də bərabər sürətlə də sürət sabittir və ox oxu istiqamətində olduğuna görə zaman oxundan yuxarıdadır. T1 t2 istiqamət hissəsində yavaşan hərəkətdir. Ox oxu istiqamətində olduğu üçün zaman oxundan yuxarıdadır sürətin qiyməti azalır. Deyici töyç hissəsində isə artıq yeyinəşir. Sadəcə x oxunun yəni əksi istiqamətində yeyinəşdiyinə görə burada da zaman oxundan aşağıdadır. Yəni mənfi olacaq. Eyni təcil olduğuna görə t1-dən t3-ə qədər bir düz xəttdir. 23-cü sual. 2 m/s başlanğıc sürətlə düz xəttli bərabər yeyinləşən hərəkət edən cisim 6 m/s-ə qədər artırdıqda 8 m yer dəyişmə etdi. Bu cismin sürətini həmin başlanğıc sürətdən 10-a qədər artırmaq üçün nə qədər yer dəyişmə edər? Buradan biz öncə təcili tapmalıyıq. Təcil necə tapacağın? Tənlikdən baxırıq ki, V0 = 2-dir, V = 6-dır, S = 8-dir. S-in bu şəkildə bir düsturu var. Çıxılsın, kvadratı tapsam, a -ber -a v kvadratı çıxılsın v0 kvadratı bölək 2. Burdan a-nı tapsam a bərabərdir v kvadratı çıxıq v0 kvadratı bölək 2-yə. v 6-dır, kvadratı 36, çıxılsın 2-nin kvadratı 4 bölünsün 2 vur 8. 36-dan 4 çıxırıq, bu eləyir 32. 32-ni 2 vuraq 8-ə böləndə 32-ni 8-ə böləndə 4 4-ü 2-yə bölürük içə. Təcil 2-dir. Deyir 10-a çatdırmaq üçün nə qədər müddətliyin, nə qədər ötdə yer dəyişmə, nə, nə qədər yer dəyişmə edər? Artıq buradan biz nə qədər yer dəyişmə edər? S-i tapa bilərik. A da bilinir. S bərabərdir yenə həmin düsturdan V kvadratı, yəni 10-un kvadratı çıxılsın vəfırın kvadratı 2-nin kvadratı bölünsün 2 vurulsun 2 10-un kvadratı 100 çıxılsın 2-nin kvadratı 4 bölünsün 4 100-dən 4 çıxırıq 96 96-nı da 4-ə böləndə bu verir 24 mdir sürətin 10-a çatdırmaq üçün 24 metr yer dəyişməsi eləməli lazımdır. Sürətlər verildiyinə görə biz bu düsturu istədirik. Bəzən soruşursunuz, riyallərdəki hansı düsturü istəyəcəyimizi bilmirik. Bunu müəyyən eləmək üçün verilənləri yazmağınız lazımdır. V0 var, V var, S var. Deməli burdan a-nı tapaq olar. Çünki S-in düsturu V kvadrat = V0-ın kvadrat / 2a-dır. a-nı tapdıqdan sonra gətirib düsturda yerinə qoyub növbəti S-i tapa bilərik ona çatdırmaq üçün getdiyi yolu tapa bilərik. 24. Oyx soxu üzrə hərəkət edən cismin sürətinin proyeksiyasının zamana asılıq tənliyi bu şəkildədir. Müşahidə başlayan andan 5 saniyə müddətində bu cisim nə qədər yol gedər? Bu tənliyə baxırıq. V = deməli 6 - 2t-dir bunun yolunu tapmaq üçün çünki yer dəyişmə olsaydı hesablaya bilərdi. Yol olduğunda yol skalyardır. Qrafikə keçək bunu. 6 - 2t-ni qrafikə çəksək v-nin t-dən asılığı öncə 6-dan başlayacaq, 0-a düşəcək 3 saniyədə və növbəti çünki 5 saniyə dediyinə görə növbəti 2 saniyədə sürətini çatdıracaq. Deməli 4-ə, -4-ə. Və burada getdiyi yolu tapanda bu iki fiqurun sahələrini toplamalıyıq. Yuxarıdakı üçbucuğun sahəsini tapanda 6 * 3 / 2 = 18 / 2 = 9 metr. Aşağıdakı üçbucuğun sahəsini tapanda 4 * 2 / 2 bu da 4 metr. Sonra 4-lə 9-u topluyuruq, cavab olur 13 metr. Getdiyi yol 13 metrə bərabərdir. Yerdəyişmə olsaydı mənfini nəzərə alardıq, o zaman 9-dan 4-ü çıxardıq, 5, amma yol olduğuna görə nəzərə alınmır. Və yaxud 2 üsulla bunu eləmək olar. Öncə dayanana qədər getdiyi yolu taparıq. Yəni tormoz yolunu belə fiçirləyək. Şey. Taptıqdan sonra növbəti 2 saniyə artıq yeyinəşib həmin hissəni tapıb üzərinə gələrik. Amma daha məntiklisi və nə suallarda, yəni 24 tipli suallarda sürətin qrafikə keçməkdir. Qrafikə keçdikdən sonra fiqurun sayəsini taparaq yolu hesablamaq olar. 25-ci sual. Cisim 5 saniyə müddətində bərabər sürətlə hərəkət edərək -2, mənfi -5 nöqtəsindən 6, 1 nöqtəsinə hərəkət etdim. Koordinatlar metr ilə ifadə olunub onun sürətinin modulunu hesablayın. Yəni burada y x oxunu qeyd eləsək mənfi 2 mənfi 5 nöqtəsində Demek 6 1 noktasına gelip bu noktaya. və buna sərf edilən zamanda 5 saniyədir. Bizə deyir ki, cismin sürətinin modulunu hesablayın. Əvvəlcə burada cismin yer dəyişməsinə, yəni bu S məsafəsini qırmızı xəttlə çəkdiyimizdən tapmalıyıq. Yer dəyişməsini də tapmaq üçün Pifaqor teoreminə istifadə edəcəyinsən. Burada diqqət edirsənsə, -5-dən 1-ə qədər, yəni 6 metr y oxu istiqamətində yer dəyişməyib. X oxu istiqamətində isə 2-dən 6-yadır, yəni 8 metrdir. Həmin nöqtələr arasında çəkməsafələrdir. Və buradan yəni tapanda S = kök (6^2 + 8^2) bu verir 100, buradan çıxır 10 metr. Yer dəyişməsi 10 metrə bərabərdir. Yer dəyişmə 10 metrdir və biz buradan sürətin tapsaq sürətini hesablayın v = s bölünsün t-nin 10 bölünsün 5 cavab olur 2 metr bölək saniyə. Bu 25-də fərqli suallardan biridir. Görünə topluda belə sual yox idi. Öncə nöqtələri qeyd elədik. A nöqtəsi mənfi -2 mənfi -5 idi. B nöqtəsi isə 6 1 idi. Qeyd eləyəndən sonra nöqtələr arasdakı məsafəni, yəni qırmızı xətti tapdıq. Qırmızı xətti də püfəqor teoremini hesabladıq ki 10 metrdir. 10 metri 5 saniyə getdiyinə görə sürəti 2 metr bölək saniyədir. 26-cı sual. Cismin hərəkət tənliyi 20 + 6t - t kvadratı şəklindədir. <coughs> Cismə təsirin əvəzleyici qüvvə sabit qalarsa, müşahidə başlanılandan keçən başdan sani 5 saniyə müddətində cisim necə hərəkət edər? cavabınızı əsaslandırdım. Burda cisim iki cür hərəkət edəcək, yəni çünki sürətin sıfıra bərabərləşdirmək olar. Öncə tənliyi yazsaq x bərabərdir 20 + 6t - t kvadratı. Burdan x0 bərabərdir 20-yə, v0 bərabərdir 6 və a bərabərdir -2. V-nin tənliyini yazsaq v bərabərdir v0 + at cəmiyyətləri yerinə qoysaq burdan v bərabərdir. v0 yerinə 6 çıxılsın 2t. 5 saniyə dediyinə görə 6 çıxılsın 10 bu da olur -4. Yəni öncə sürətin 0-a qədər azalacaq, sonra isə -4-ə gələcək. Çünki burada tormoz müddətini, dayanma müddətini tapanda burdan t bərabərdir v0 bölünsün a-dır. Yəni 6 bölünsün 2 bərabərdir 3. 3 saniyə dayanacaq, sonra isə yeyinəşəcək. Onda cavabı bu şəkildə yazırıq ki, cisim ilk 3 saniyə x oxu istiqamətində, o x oxu istiqamətində yavaş yanərə çədir. İlç 3 saniyədə oyxox istiqamətində yavaş yanərə çədir, çünki təcil hərəkətin əksinədir. 3-cü saniyədə dayanır. Və növbəti 2 saniyə. Yəni 5-ci saniyəyə qədər ox oxunun əksinə yayınlaşan hərəkət edir. Deməli, bu sualda birinci işimiz koordinatın tənliyini yazdıq. Koordinatın tənliyinə əsasən təcilini tapdıq. Təcili tapandan sonra burdan görürük ki, yəni onun sürəti mənfiyə gəlir. Müsbət 6-dan mənfi 4-ə gəlib, yəni istiqamət dəyişməsi var. Öncə tormoz müddətini tapdıq ki, 3 saniyə dayanır. Ona görə cisim ilk 3 saniyə ərzində ox oxu istiqamətində <coughs> yəyinləşən əcer edir. 3-cü saniyədə dayanır, sonra isə artıq qüvvə sabitdir və hərəkət nəksin oldu ona görə ox oxu nəksi istiqamətində yeyinləşən hərəkət edir. Yəni dayandıqdan sonra yavaşlaya bilməz. Cisim sükunətdən yalnız yeyinləşən hərəkət edə bilər. Sonra 27-ci sual. Burada yer var, mən digərini aşağıda həll edəcəm. 27 Sol belədim. Cisim yerə nisbətən sürəti 3v və v olan iki cisim eyni istiqamətdə hərəkət edir. Hər iki cismin sürətini 3 dəfə artırdıqda onların bir-birinə nəzər nisbi sürətinin modulu necə dəyişər? Cavabınızı əsaslandırın. Eyni istiqamətdə hərəkət edirlərsə bilirik ki, sürətlər çıxılır. Birincinin sürəti v-dir, ikincinin sürəti deməli birinciyin sürəti 3v, ikincinin sürəti v-dir. Ona görə burdan yazırıq V1 = 3v V2 = V və burdan V1-i tapanda yazırıq, məsələn, V1 - V2. 3V-dən V çıxsaq cavab olur 2V. Hər birin 3 dəfə artıranda V1 = 9V, V2 = 3V. İndi də fərqin tapsaq V1 V1-2 = V1 - V2 9V-dən 3V-sin çıxırıq, cavab olur 6V. 2V-dən 6V-yə gəlib, bizə deyir ki, neçə dəfə? Yəni, necə dəyişər? Burdan bu işarəni qoyuram, yəni bu sonrakı sürətdir. V12 işarə bölünsün V12 6V bölünsün 2V bərabərdir 3-ə. 3 dəfə artar. Hər birinin sürətini 2 dəfə artıranda onların bir-birinə nəzərən sürəti də 3 dəfə artar. <coughs> Sonra 28-ci sual. 28-ci sual həllini yazmaq üçün mən sualı təzədən aşağıda çəkəcəm. Burada və həllin çalışıb sözlə deyəcəm. Bu 28-cis. Yəni sonuncu sual. Dol belədir. Düz xətlər içindən cismin sürətinin proyeksiyası zamanla sıx qrafik verilmişdir. Hansı zaman anlarında bu cismin hərəkət istiqaməti və təzəlinin proyeksiyasının işarəsi dəyişmişdir? Cavabınızı əsaslandırın. Bunu geniş şəkildə <coughs> əmsal hərəkət istiqamətinin dəyişdiyinin təyid olduğunu bilirik, çünki zaman oxunu kəsib ya da geniş şəkildə yaza bilərsiniz. Yazırsınız ki, 0 T1 intervalında x oxununun əksi istiqamətində x oxunun əksinə yeyinləşir. Və burada təcili sürət qrafiki aşağı gəldiyinə görə təcilim mənfidir. Sonra T1 T üçün intervalında x oxu istiqamətində yeyinləşir. Üzr istəyirəm, x oxunun əksinə yavaşlayır. Burada qrafik yuxarı getdiyinə görə təcil müsbətdir. Yəni təcilin işarə dəyişmə nöqtələrindən biri T1-dir. T1 nöqtəsində təcilin işarəsi dəyişir. T3 nöqtəsində sürətin istiqaməti dəyişib, yəni hərəkət istiqaməti dəyişib, çünki zaman oxunu kəsir. T2 T3 hissəsində x oxu istiqamətində yəyinləşir və burada təcil də müsbətdir, çünki sürət qrafiki yuxarı gedir. T3 T4-də isə təcilin işarəsi dəyişib, çünki aşağı gəldiyinə görə artıq a < 0-dır. Təcilin işarəsi dəyişənlər 1. T1 nöqtəsi, 1 də T3 nöqtəsidir. Hərəkət istiqaməti dəyişməsi isə T2 nöqtəsidir. Çünki sürət qrafikində hərəkət istiqamətinin dəyişməsi üçün zaman oxunu kəsmək lazımdır və zaman oxunu yalnız T2-də lap burdan T4-ə də götürə bilərik. T2 və T4-də sürətin istiqaməti dəyişir, yəni hərəkət istiqaməti dəyişir. Onda biz sualın üzərində, 28-ci sualın üzərində ümumiyyətsək. 0 T1 intervalında cisim x oxunun əksinə yönəşən hərəkət şey etmişdir qraf aşağı olduğuna görə təcil mənfidir. T1-T üçün intervalında x oxunun əksinə yavaşan hərəkət edir. T1 nöqtəsində təcilin işarəsi dəyişir. T2 nöqtəsində cisim anı olaraq dayanır və yəni sürətin istiqaməti dəyişir. Artıq T2-T3 istiqamətində, hissəsində. X oxu istiqamətində yəyinləşir və burada qrafik yuxarı getdiyinə görə təcil edə müsbətdir. T3 nöqtəsində Təcil işarəsi dəyişir. T3-T4-də x ox istiqamətində yavaşlayır. Qrafik aşağı gəldiyinə görə burada təcil mənfidir. T4 nöqtəsində dayanır və yenidən, deməli, əks istiqamətdə gedir. Hansı hissələrdə sürət zaman oxuna yaxınlaşırsa, orada yavaşlayandır. Məsələn, T1-T2 yavaşlayandır, T3-T4 yavaşlayandır. Hansında zaman oxundan uzaqlaşırsa, orada yeyinləşəndir. Hansı sədə Zaman oxundan aşağıdadsa, onlar x oxunun əksinədir, yuxarıda olanlarsa x oxu istiqamətindədir. Və sürət qrafikinin zaman oxunu kəsdiyi nöqtələr sürətin sıfır olduğu, yəni istiqamətin dəyişdiyi nöqtələrdir. Təcildə isə istiqamət dəyişməsi bu, yəni işarə dəyişməsi bu təpə nöqtələrinə aiddir. Beləcə əlavə yazı tələb edən, yəni həllin yazılı ilə ətraflı şəkildə izah edəcəyimiz 28 sualın izahını yekunlaşdırdım. Bundan sonra da digər bölmələrin də bu tip sualların izahını sizlə arzu olaraq paylaşacağam. Hər birinizə uğurlar arzu edirəm. Siz də bu zəhmətin qarşılığını vermək istəyirsinizsə, videoları bəyənib, paylaşıb və fikir bildirə bilərsiniz. Hər birinizə uğurlar. Sağ olun. Növbəti videolarda görüşənə qədər.